Yaşayış masividir. Burada bir şey göstermek istəyirəm. Bu binaların dikəndə necə tikirlər. Deməli, hər ölkədə, hər saniyə bu müharibə baş verə bilər. Ona görə bu gördüyünüz bu binaları dikəndə deməli, qorunma otaqları dikirlər. Burada yazıb Huldrum. Yəni, qorunma otağı. Bu binadır. Bu binaya necə bomba dəysə bunun üst qatı uçula bilər. Amma altı uçulmur. Onun üçün qorunma otaqları dikiblər, müharibə şəraitini fikirləşiblər. Mən qorunma otaqları necədir? Girək baxaq. Bu binanın girişi. Demək, hər məhəllədə 4-5 dənə var bloklarda, xüsusi yerlərdə. İşarət də bilinir ki, bombalım olanda qaçıb girməyə. Bu binanın giriş qatıdır. Yerlə bir. Demək, bina indi necə tikilib? Burada. Deməli, şeyin zəmin qatına binanın yol var. Bu yolu müharibə olan şəraitdə insanlar buradan qaçıb sığınmaq üçün yer düzəldirlər. Burada da yazıb Huldrum qorunma otağı. Bu hal-hazırda lazımdır. Bu ancaq müharibə şəraitində. Qapı açılır. Bura girirsən. Və burada dəmir qapılar qoyulub. Hansı ki bu dəmir qapılar seyf qapılardır. Qalınlığı bax. Qalınlığı çox qalın bir dəmirdir. Bir bombalama olanda bura girirsən bu qapılar arxadan bağlanır. Bax belə çox ağır bir şey şəkildə. Bax belə bağlanır. İnsanların sığınması içindir. Bunların hamısına texniki baxışı keçilir. İndi bilmirəm neçə ildə bir dəfə. Hələ ki bunları hal-hazırda hər evə aid bir dənə otaq var. Evdə artıq olan əşyaları gətirib bura yığırlar. Hər qapının nömrəsinə görə, məsələn, burada 731 nömrəli. Hələ ki, əşyaların yığılır. Amma müharibə vəziyyətində sığınma kimi istifadə olunur. Bu binanın altıdır. Və binanın altında burada su vermə, hava vermə şeyləri var. Bax, əgər insanlar burada müvəqqəti dayanacaqsa, buradan su, hava vermə